da müsbət təsir göstərir. Həkimlər də tövsiyə edirlər belə xəstələrə. O zaman süjetimizə baxaq. Məsələn, mənim kimi bilməyənlər bundan xəbərdar olarlar. Baxaq. Mağarası xüsusi avadanlıq və rahat oturacaqlarla təchiz olunan məkandır. Burada divarlar və döşəmə qalın duz qatından ibarətdir. Bu da öz növbəsində təmiz, mikrobsuz və hipoallergen mühit yaradır. Xüsusi aparat halogenerator vasitəsilə gözə görünməyən dərəcədə kiçik duz dənələri otağa yayılır. Nəticədə otaqda mikroklimat yaradılır. Nisbi rütubət, temperatur və havada duzun miqdarı təbii duz mağarasında olduğu kimidir. Patientlərimiz otağa daxil olaraq 40 dəqiqə ərzində sakitləşdirici musiqi müşahidə altında əyləşib nəfəs alırlar. Musiqinin də bir özəlliklərindən biri odur ki, onların əsəb sistemlərini sakitləşdirməyə kömək edir. Duz terapiyası bronxial asma, angina, əsəb, stres, allergiya və digər xəstəliklərə qarşı ən təbii müalicə üsuludur. Bundan əlavə immuniteti gücləndirir, ciyərləri təmizləyir, mikrob və virusları öldürür. Müalicə xəstəlikdən və ya profilaktikadan asılı olaraq 10-15-20 seanslıq kurslara bölünür. Yaş həddi isə 2-dən yuxarıdır. Fəsindən asılı olmayaraq uşaqlarımız otağa daxil olanda burada bir ağartı qar abu havası var və uşaqlar da bu əlbəttə ki, şənləndirməyə bilməz. Onlar müəyyən oyuncaqlarla oynayıb şənlənirlər. Duz mağarasında olarkən xəstəliyə qarşı mübarizə gücü artır, xaricdən allergenlər və zəhərli maddələrlə əlaqə kəsilir, orqanizmin fəaliyyəti sürətlənir. Odur ki, sağlamlığınızın qayğısına qalmaq üçün vaxtında belə məkanlara üz tutmağa dəyər. Nigar Əliyeva, Fərid Ələkbərli, Telesəhər.